Muhammed'in ve Ali Muhammed'in. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi es-senâ'u lillâhi rabbil âlemin ve'l-âkibetu lil-muttakîn. Sümme's-salâtu ve's-selâmu alâ rasûlillâhi'l-emîn ve alâ âlihi't-tayyibîn't-tâhirîn'l-me'sûmîn. Siyama namusu dâhir veliyyil asr Hüccet ibnil Hasan accelallahu ta'ala farajahu şerif ve la'natullah ala i'adâihim ecma'in. Qala al-hakim fi kitabih Bismillahirrahmanirrahim Ya eyyuhallazina amanu alaykum anfusakum La yadurrukum men zalla izahtadaytum إِلَى اللَّهِ مَرْجِعُكُمْ جَمِيعًا فَيُنَبِّئُكُمْ بِمَا كُنْتُمْ تَعْمَلُونَ رَبِّ اشْرَحْ لِي صَدْرِي وَيَسِّرْ لِي أَمْرِي وَاحْلُلْ عُقْدَةً مِّن لِّسَانِي يَفْقَهُوا قَوْلِي السَّلَامُ عَلَيْكُمْ وَرَحْمَةُ اللَّهِ عَلَيْكُمْ Bugün Fatime-i Masume Salamullahu Aleyha'nın vefat günüdür. Hanımın özünün, kardeşinin, babalarının atalarının, ceddinin, ceddesinin pâk ve mütehher ruhlarına salavat ediyelim. Allahümme salli ala Muhammed ve âli Muhammed. Bahsimiz elə yenə Maidə suresinin 105. ayəsi, yəni Fatime-i Məsumə salamullah aleyhadan söz düşmüşkən elə həmən yoldu bahsimiz. Yəni, Fatime-i Məsumə salamullah aleyha getdiyi yoldu. Həmən o pak və müqəddəs yol. Hanım Fatime, adı Fatimədir, amma Məsumə ləqəbi verilib ona. Məsumə. Yəni, Məsum Fatime. Çox qəribədir ki, insan hansı məqama gəlib çatır ki, ona Məsumə ləqəbi verirlər. Məsələn, Rasulullah heç peyğəmbər olmamışdan qabaq 10 neçə yaşı var idi, yəni təqribən 18-20 yaşı var idi. Artıq Əmin ləqəbini almışdı. Əmin. Hamısı bilirdi ki, Əmindir. Hətta Quran ona nazil olandan sonra Məkkədə bir dəstə dedi ki, Müğeyrə ibn Şöbəyə dedilər ki, nə deyib onun əleyhinə? Dedi, nə deyəcəksiniz? Deyəcəksiniz, yalan danışandır. Bir halda ki, Əmin ləqəbin özünüz vermişsiniz ona. Qəribəliklər bulardı. Peyğəmbər əleyhissalam çoxlu ləqəblərini peyğəmbər olmamışdan qabaq elə cəmaət onu özü verib. Əmin olub, əmanətdar olub, əmin deyiblər. Düz danışan olub, sədiq deyiblər. Bütün ləqəbləri Rasulullah peyğəmbərə peyğəmbərliyə qədər o dövrdə almışdı o ləqəbləri. Yəni istəmişdi o yolu getsin, pak yaşasın, düzgün yaşasın. Və əlbəttə ki, bu yolda ilhamlar da olurdu. Vəhiy olmasa da ilhamlar da olurdu. Həmən ilhamlardan mənbə götürürdü və hərəkət eləyirdi. Allah Teala da inşallah bizlərə tofiq versin. Fatime-i Məsumə salamullah əleyhanın Allah ruhunu bizlərə duacı qərar versin inşallah. Allah, amin. Amma bəhsimiz. Dedik ki, 7 mətləb. 5 mətləb var, dedik 5 mətləbdən birinci mətləbin içində 7 mətləb var. Ondan da bir neçəsini oxuduq. O birinci mətləb bu idi ki, salik, məslək və Allaha doğru hədəf gərək bu üçündə vəhdət təşkil olunsun. Yəni bu üçü gərək bir-birinin yanında olsun. Məsələn, əgər hədəf Allah olmasa, yol gedən ilə yol vəhdət təşkil eləsə, bu Allaha çatmayacaq. Ki, belə bir misal da işlədirdik, ərz elədim ki, niyyətin hara, mənzilin ora. Mən keçən dərsləri istəyirəm 3-5 dəqiqə ərzində cəm eləyim bir yerə ki, keçək obrisi qismləri. Bəli, gərək saliklə məslək və hədəf üçü bir yerdə olsun. Birdən hədəf Allah olsa, saliklə məsləkdə o hədəflə mütəhid olmasa, yəni bir olmasa,
olmasa yine gedib Allaha çatmayacaq. Məqsədin Allahdır, amma namaz qılmırsan. Çatmayacaqsan. Onlar ki deyirlər, ha, qəlbin təmiz olsun. Bu elə onların da cavabıdır ki, axı burada gedənlə, yolla hədəf üçü eynilik təşkil eləməlidir. Əgər hədəfin Allahdırsa, hədəfin Allahdırsa, sən Allaha tərəf getməlisən. Allaha tərəf getmək üçün bu yolda sənə lazım olan şeylər var ki, 7 dənə şey var ki, bunlardan istifadə eləməlisən ki, gedəsən. Hə, qəlbinin təmizliyi görək vursun üzə. Sən görək ibadət eləyəsən. İbadət eləməsən, nəfsünlə mübarizə eləməsən, yenə deyirəm, nəfsünlə mübarizə eləməsən. Bu yenə o birisi dərslərdə də keçmişdi. Dərsdən sonraki suallarda da özün göstərir. Mən ki deyirəm, yəni əxlaq elminə mən. Əxlaq elmi deyir ki, ağılla nəfsin mübarizəsi. Mübarizə deyəndə mənası bu deyil ki, nəfs mənfi obrazdır, ağıl müsbət obrazdır, yüzə yüz. Bunun mənası bu deyil. Ağıl bütün fəzilətləri nəfsin üstündə qurur. Nəfsin üstündə qurur. İbadətlər, ibadətlər var, ha? Bu ibadətlərin hamısı nəfsin üstündə qurulur. Ağıl qurur, amma nəfsin üstündə qurur. Bunlar nəfsani fəzilətlərdir. Eyni zamanda rəzilət də burada nədir? Baş verir, bayaq mömin buyurdu ki, yəni qəzəb, məsələn, indi o hissləri inşallah gələcəkdə açıqlayacaq. Mən də orada danışmadım ki, o qalsın inşallah, onun vaxtı var. Biz o bəhsləri eləyəcəyik inşallah. Ki, qüvvəyi şəhəviyyədir, qüvvəyi xəzəbiyyədir, qüvvəyi vəhmiyyədir, qüvvəyi əqliyyədir. 4 dənə qüvvə var insanda ki, bunlar nəfsani qüvvələrdir. Bunun aşağısı da var, yuxarısı da var, ortası da var. Ki, bizə tövsiyə olunub orta həddi tutmaq. Nə yuxarı getmək olmaz ki, muavi olacaqsan, nə aşağı düşmək olmaz ki, əmras olacaqsan, məsələn, yəni orta həddin tutmalısan. Bütün qüvvələrin orta həddi tutulmalıdır. Dedik ki, deməli, salik, məslək və Allaha tərəf seyirdə hədəf üçü bir yerə vurmalıdır. Yəni, eynilik təşkil eləməlidir. Eynilik təşkil eləyəndə burada 7 dənə mətləb lazımdır. Birinci mətləb Allaha doğru istiqamətdir. Səfər Allaha doğru. Bunu oxadıq. İkinci, yol özüdür ki, yolun özünü tapmaq lazımdır ki, hansı yolu düşüm, gedim. Üçüncü, yol hansı istiqamətdədir, hansı tərəfdədir? 3. 4-cü hədəf, 5-ci ki indi 5-cini oxuyuruq. Buna deyirlər yol azuqəsi. 4 dənə şey ki var. 5-ci yol azuqəsidir. Ona zad deyirlər. Zad. Qurani Kərimdə Xudavəndi Mutual bu haqda bəhs eləyib ki deyəcəyəm inşallah. Deməli, Bəqərə surəsinin 197-ci ayəsində Xudavəndi Mutual buyurur ki, təzəvvədu fə innə xeyrə zadi ət-təqva buyurur, təzəvvədu. Təzəvvədu yəni azuqə yığın. Azuqə yığın fə innə xeyrə zad. Pəs həqiqətən də ən gözəl azuqə ət-təqva. Təqvadır. Deməli, nəfsani seyir, həmçin adi seyirlər kimidir, nəfsani. Çobud da olsa bu misal, üzr istəyirəm sizdən, eşidənlərdən, misal çobud da olsa, amma orada bir mətləb yatıb ona görə onu misal deyirəm, üzr istəyirəm sizdən. Deməli, qabaq ki, el hamamları var idi, indi da o yoxdur, hər ki, sənin hamamı öz evindədir. Qabaq el hamamları var idi, minlərlə insanlar ora gedərdilər, boxçalarını yığıb gedərdilər, boxçalarını, boxça deyərdik də ona. Bir parça da mənim içində bağlıydı, yünlərdilər, üçünə çiməndən sonra dəyişik, təzə paltarlarını yığardılar. Orada qətvələri olardı, sabunları, şampunları, nə bilim, alt paltarı, üst paltarı və s. bunları ki, dəyişik, dəyişəcək, köhnələri dəyişəcək, təzələri. Gecə öz boxçası var. Hər kəsən öz boxçasını vurub qoltuğuna, gəlib el hamamına. Orada heç kəsdən sən heç nə istəyə bilməsən. Çünki o sənə versə özündə o artıq olmayacaq. Aydındır?
Buna deyirlər o ki, boğça yığıb, hər kəsən özü üçün boğça yığıb, buna deyirlər zat. Bu birisi dildə. Məsələn, əgər böyük bir səfərə çıxırsan, məsələn, həccə çıxırsan, həccə səfərə çıxırsan, bir çamadan düzəldirsən, bu da beyində psixoloji hissdir ki, belə deyək də, hara gelsen, sabah yox birisi gün çıxıram Məşhəd ziyarətinə, həcc ziyarətinə, Kərbəla oldu, da məlumdur ki, bir dənə çamadan götürdülər, açdılar çamadanı, alt paltarı, məsələn, üst paltarı, corab köşkdə dəyişik, sonra köynəyin altından dəyişməyə bir iki dənə dəyişik, tərləyəndə bunu dəyişərsən, sonra bir dənə iki dənə şalvar qoyursan və sair. Məsələn, bəziləri gedirlər təzə paltarlar alırlar, bütöv dəst, altdan yuxarı, hamısı təzə, hamısını yığırlar bir dənə kulokun içine, qoyurlar ayrıca çamadana, getdilər, çatdılar, onu heç vaxt istifadə eləmirlər. Yerə ki, çatdı ki, ya, qusl elədik, indi girəcək İmam Hüseyin ağanın qəbrinə, bütöv hamısını, sıfırdan hamısını təzəni giyir, getdi, ziyarət elədi, qayıtdı, yenə hamısını dəyişdi, köhnələr giydi, yenə ora bura filan. Yenə indi fikri var ki, gəlsin İmam Hüseyin ağanın yanına, Əbülfəz ağanın yenə sıfırdan hamısını o təzələri giy. Ancaq o təzəni, ancaq şeyə, ziyarətə nədir? İstifadə edirlər ki, birdən əgər vəsvəs də, vəsvəsə də olsa, şübhə də olsa ki, da bu köhnə idi, yuyulmuşdu, yaxşı yuyulmayıb, nə olub? Yox, bu daha tərtəmizdir. Dükandan alınıb və bunu ilə mən nə edirəm, ibadətini edirəm. Bəzi möminlər vardı, mən tanıyırdım, onlar üst altdan hamısının namaz vaxtı, evdə ya tələbə vaxtında, mədəsin, hamısını sıfırdan dəyişirdilər. İbadətlərini elədilər, 10 dəqiqə, 15 dəqiqə, yenə gedirlər paltarlarımızı dəyişdilər, o qoydular. O ancaq ibadət paltarıdır. Təsəvvür edirsən, o paltar artıq, o bəzi bizim dostlar var, deyirlər ki, mən artıq köynək almıram, cırılsın, sonra getirsin, alacaq. Gözünün bir köynək ya gününü cırılmağın gözü süzülüb də indi sabah cırılacaq mı? Deyir, mən çox paltar alaram, çox şikayetçim olar. Bilir nədən? O paltarlar da bizdən şikayet edici. Məyinə günah elədi, məyinə filan elədi, məyinə getdi ora, məyinə gəldi bura. Necə bədən şikayət edir? Paltarlar da təsəvvür edirsən, minlərlə paltar giyinmişik, atmışıq o yana, onlarla bir yerdə günah, şahiddirlər hamısı. Bu paltar mənim şahidimdir günahda. Təsəvvür edirsən, bu eynək mənim şahidimdir günahda, ya savabda. Bildin necə? Hamısında bunlar, biz bu qədər şahid yığmışıq başımıza. Bunlar. Xub, deməli, səfərə çıxanda nə inirsən? Azuqa yığırsan. Bu elə necə ki, maddi aləmdə səfərdə azuqa yığırsan, yol lazımdır, azuqa lazımdır və s. şeylər lazımdır. Elə mənəvi aləmdə də, ruhda da azuqa nədir? Lazım. Bu eyni elə həmən yola oxşayır. Deməli, bu həm insanın daxilindədir, həmən bu azuqa, həm insanın daxilindədir, həm də insanın nəfsi ilə rabitədədir. Yəni, insandan kənarda deyil. Azuqəni biz qırağdan götürmürük. Azuqə özü burdadır. Azuqə içəridədir. Mənim içimdə, üstə gəl, içimdə nəfsimlə, nəfsimin şəni ilə nədir? Əlaqədardır. Nəfsin şəni. Nəfsin şəni var. Nəfsin şəni sədəqə vermək məsələn. Nəfsin şəni ibadət eləmək məsələn. Namaz nəfsani şənidir. Namaz. Təsəvvür edirsən? Ağıl nəfsdən istəyib ki, ibadət oturacaqsın. Aydın deyil? Ağıl tələb eləyir nəfsdən fəzilətləri. İblis tələb eləyir nəfsdən rəzilətləri. Rəzilət. Rəzilət fəzilətin əksidir. Aydın deyil? Deməli, bu nəfs var, bu qaragün nəfs. Ha, qaragün nəfs. Hər şey bunun üstündədir. Bu nəfsdən meymun da düzəldə bilərsən. Plastirin kimi insan da düzəldə bilərsən. Aydın deyil? İnsan da düzəldə bilərsən bu nəfsdən. Dedim, plastirindən nə istəyirsən düzəldirsən. Hə? Necə plastirindən meymun düzəltdin, sonra əzdin, tezdən insan düzəltdin. Nəfs də belədir. Günahlarla yığmısan, meymun düzəltmisən. Hə? İndi onu əz, yəni tövbə elə. Əz, dağı, tezdən insan düzəldi onu. Allah şərait yaradıb sənədir. Tövbə elə, dağı da onu yəni, tezdən insan düzəldi. Bildin necə? Şərait var. Gah meymun düzəldir, gah insan düzəldir. Gah dozanqurtu düzəldir, gah insan düzəldir. Gah donuz düzəldir, şəhvət hissi. Həm et düzəldir, qəzəb hissi, həm nədir? İnsan düzəldir. Yəni, insan nəfsdən əgər ağlı istifadə eləsə, insan düzəltəcək. İblis istifadə eləsə, nə edəcək? Heyvan
düzeldəcək ki, Xudavəndi Mutual Qur'an-ı Kerim'de o ayı burada qeyd eləməmişəm, ona göre nömrəsini deyilməyəcəm. Səhv eləməsəm, İsra suresidir. Kullun ya'melu ala şakilatih. Kullun ya'melu. Bütün əməllər ya'melu ala şakilatih. Bütün əməllər şekle düşer. Bütün əməllər qiyamət günündə şekillə gələr. Əgər şəhvani iş görmüsən, donuzvarı gələcəksən. Əgər qəzəblə iş görmüsən, itvarı gələcəksən. Əgər yox, şəhvəti yerində, qəzəbi yerində işlətmisən, insan şəklində gələcəksən. Yadınıza gəlsə, axırıncı dərsin axırlarında dedi ki, birinci innanan, ikinci inna, inna lillah ve inna ileyhi raciunda birinci innanan, ikinci inna gerek insan gelmişsen ve insan da ne deyip kayıtmalısın. O böyle bir hikayet değiller. Bir alim varmış. Adı değiller var, ben bilmirəm. Bir alim varmış, Behçet Ağa'ya ısrar edir ki, ne olur mənim o əxlaqi şekilimi mədiyinən. Ağa her deyir ki, yox da, ben demeyeyim tabi böyle. Çox ısrar edir. Çox ısrar edir. Axırda ağa qayıdır ki, dovzanqurt. Yani sənin əxlaqi keyfiyyətin dovzanqurt. İndi gedib dovzanqurtunu araşdırmaq lazımdır ki, niyə insan hansı əməl eləyib ki, dovzanqurtu olur? Dovzanqurtu da hansı hərəkətlər var ki, biz onu eləməyək və onu oxşamayaq? Biz niyə görə heyvanları araşdırmalıyıq? Ona görə ki, heyvanları araşdırandan sonra hansı güclü xarakter onda var, bizdə varsa deməli biz o heyvan şəklindəyik və biz ondan çıxaq. Bizə tövsiyə olunur ki, heyvani şəkildən çıxın. Yəni, ay insan, sən hər şəkildə düşə bilirsən. Sən bitki şəklində də düşə bilərsən. Sən daş şəklində də düşə bilərsən. Quranda ayə var. Allah buyurur, qulaqları var, lakin eşitmirlər. Gözləri var, lakin görmürlər. Qəlbləri var, lakin qəlbləri düşünmür. Onlar heyvan kimidirlər. Bəlkə heyvandan da aşağıdır. Heyvandan da aşağıdır, yəni taxtadır. Yəni ağacdır. Yəni daşdır. Aydın deyil. Bu daş elə daşdığın başa düşməyib. Ki Mövləvinin sözü yenə yadıma düşür. Daş elə daşdığın başa düşməyib. Sən qeyb daş olacaqsan, nə biləcəksən ki, nədir? Daş nədir? Deməli, bu zad, yəni azuqə, ki 5-ci mətləb mənəvi seyirdə. Birinci mətləbin 5-ci qismi azuqədir. Dedi ki, bu azuqə həm insanın daxilindədir, həm də insanın nəfsani şəni ilə rabitəlidir. Burada da bir mətləb var, elə bu mətləbin içində. O da bundan ibarətdir ki, mərkəb. Mərkəb. Mərkəb həmən minik ki, dedik, ata minir, atın üstünə minirsən, həmən mərkəb. Mərkəb yəni minik. İndi Qur'an-ı Kerim'de minik hakkında bir şey yoktur. Yani menevi minik ne olmalıdır? Qur'an-ı Kerim'de yoktur. Ama rivayetler var. Bir neçe rivayet sizin için qeyd eləmişəm ki, oxuyun burada ki, mərkəb hakkında bize tövsiye olunub rivayetlerde. Rivayetlerden biri belədir. Buyurur ki, liyakun merkebeke al-adl. Fəmən rakibəhu mələkə. Buyurur, ədaləti mərkəbün qərar ver. Ədaləti minicün qərar ver. Hər kəs ədalətə minsə, yəni minici ədalət olsa, mələkə, nəfsani istəklərə malik olar. Yəni sahib olar. Aydın deyil. Nəfsani istək. Nəfsani istək nədir? Nəfsani istək zina eləmək. Nəfsani istək, naməhrəmə baxma, yalan danışma və s. kimi şeylər. Bunlar nəfsani istəklərdir. İndi mən istəyirəm nəfsani istəklərə neyini malik olum. Sahib olum nəfsani istəklərə. İstəyirəmsə, deyir buyurur ki, nədir? Ədaləti mini gün qərar ver. Yəni, mini gün qərar ver, yəni mindün cilov əlində daxil. Mini gün qərar ver. Yəni, ədalətlə rəftar elə. Ədalətlə rəftar elədin, minicün ədalət oldu, nəfsani istəklərə malik olacaqsan, yəni sahib olacaqsan. Bu məsələn rivayətdə bu cür gəlib. Başqa bir rivayət, liyakun mərkəbəkə əl-qast.
Ve metlebeke er-rüşd. Buyurur ki, iqtisadi, iqtisad. İqtisad sözü orta hədd deməkdir. Nə ifrat, çox. Nə təfrit, az. Orta həddə. Buyurur ki, orta həddi özünüz üçün mərkəb qərar verin. Yəni, qəzəbi də orta həddə istifadə edin. Şəhvəti də orta həddə istifadə edin. Təxəyyülü, yəni vəhmi orta həddə istifadə edin. Ağlın hətta özünü orta həddə istifadə edin. Aydın deyil. Yəni, hər nə var, onları orta həddə istifadə edin. Məsələn, soruşdular İmam Sadiq əleyhissalamdan ki, vəlləzi fil maviyə, məsələn, ağıl haqqında soruşanda ki, o bir də bihir rəhman və qtusibə bihir cənan, ki, ağıl nədir? Buyurdu ki, ağıl odur ki, rəhmana ibadət olunsun və cənnət oynan əldə olunsun və dalıcan ravi sualı başqa cür verir. Artıq mərkəzləşdirir bir fərdə sualı. Deyir, vəlləzi fil maviyə, bəs maviyədə olan nə idi? Muaviyyədə olan nə idi? İmam Sadiq ə.səlam buyurdu ki, Muaviyyədə olan leysə də əqdin. Ağıl deyildi. Və ləkin yəşbəhəl əqlə. Lakin əqlə oxşayırdı. Və hiyə əl-fitnə. O fitnə idi. Ağıl deyildi. Ağıl oxşayırdı. Aydın deyil. Hətta ağıl özü nədir? İqtisad həddə istifadə olunmalıdır ondan. O artıq həddə istifadə edersen artıq ağıl deyil. Deyəsən ki, filankə zirəkdir. Filankə zirəkdir. Nəyin ki, zirəkdir bu mənada ki, ağlından kamil istifadə edib? Yox. Artıq ağıl cızığından çıxıb. Artıq ağıl idarə olunur. Halbuki ağıl özü idarə etməlidir. Aydın deyin. Ağıl düşüb əyləc formasına, nəfsin ayağının altına. Tormusda əyləc. Hə? Əyləc dinlədin. Hə, ağıl düşüb nəfsin ayağının altına əyləc formasına əslində tərsi olmalı idi. Nəfs ağılın ayağının altında əyləc formasında olmalı idi ki, ağıl haçan istəsə oynan istiqamətini götürə bilsin. Həm sürətini, həm istiqamətini. Başqa bir rivayətdə buyurur, İrkəb əl-haq və in xaləfə həvak. Buyurur, həvayi nəfsivin əleyhinə olsa belə haqqa min. Haqqı mərkəb qərar ver. Yəni, əsas nədir? Mərkəbdir. Bəli, azuqa var. Səfərə çıxıram. Məqsəd Allahdır. Və s. Burada da şərtlərdən biri nədir? Mərkəbdir. Gərək mərkəb olsun. Başqa bir rivayətdə var. Mən istəvtəə mərkəbə əs-səbrə zəfər. Buyurur, hər kəs səbri mərkəb qərar versə, zəfərə. Zəfər çalacaq. Qələbə çalacaq. Bu da mühüm məsələdir. Səbr. Əlbəttə, səbrin də öz İştirikləri var ki, mən o bəhsə girmirəm və axırıncı bir rivayət deyim. Əla və innə təqva mətaya zələlun. Buyurur ki, agah olun ki, həqiqətən də təqva, təqva nəfsi istəkləri ram eləyən bir azuqədir, belə deyək. Əlbəttə, burada bəhs edirlər ki, təqva minikdir, yoxsa azuqədir. Bu bəhs edirlər. Əxlaqda bu bəhs gedir. Mən fil cümlə bir dəqiqənin içində deyəcəyəm. Biz bilək, bəzən təqva azuq olur. Mərkəb yox. O qədər bəzən güclü istifadə edirsən ki, mərkəbə çevrilir. Azuqədən də keçir o tərəfə. Bəzən azuqə ilə mərkəb arasında bərabər rol oynayır. Bəzən də nə azuqədir, nə mərkəbdir. Yəni, az olduğuna görə olacaqdır. Deməli, təqvadan nə qədər çox istifadə eləsən, onu elə bir həddə çatdıracaqsan ki, azuqəni də keçib mərkəb olacaq. Azuqəni də təqva keçə bilər. Amma Quran-ı Kərimdə Xudavəndi Mutal nə buyurdu? Bəqərə 197-də buyurdu ki, ən gözəl azuqə təqvadır. Amma sən təqvadan güclü istifadə eləsən, o mərkəb ola bilər. Bilə ya, mərkəb azuqədən sonradır. Aydın deyil. Sən azuqəni yığandan sonra minigə minirsən. Yoxsa yox? Hə? Yoxsa minigə minirsən, azuqə sonra gəlir dalınca. Hə? Dedi, bəli, bir oğlan deyirdi atasına ki, atacan, ibadət elə, namazlarını qıl, qəzaların var və s. Namaz qılırmış, qəzaların var və s. Oğlum indi göndərərsən dalınca.
göndərərsən dalımca, sən qılarsan göndərərsən dalımca. El hey belə deyərdi. Bir dəfə ata da da yaşlanıb, gözləri də o cür görmür. Qonaqlıqdan qayıdırlar. Çırağı oğlan keçir bilə-bilə atasının arxasına. Elə tutur çırağı ki, çırağ kölgə salır, atasının bədəni kölgə salır qabağına, atası yaxşı görmür yolu, istifadə edir həmən şəraitdən. Deyir, oğlum, çırağı qabağa tutarlar, qabağa tut, qabağımı görüm, arxadan, axı bu nur mənim qabağıma düşmür, mən görəm. Dedi, atacan, elə ona görə də deyirəm ki, özün qabağcadan nur göndər, arxadan gələn nur çox xeyri olmaz sənə, bildin? Ondan istifadə elədi. Qur'an-ı Kerimdə də Xudavənd-i Mutal buyurur ki, ma qəddəmət liğədin, liğədin, qəd, qədən, qədən yəni sabah. Liğədində o da li yəni üçün. Ma qəddəmət o şeylər ki, göndərmisən, liğədin sabah üçün. Sabahdan məqsəd qiyamətdir. Yəni qiyamət üçün indidən göndərdiklərimiz ki, qabağcadan göndərmişik, biz onları neyiniyicik? Gedəndən sonra yiyicik. Bizim üçün orada şoklayıb qoyublar. Ətləri şoklayıblar. Yəni 40 dənə qoyunun var idi. Birini zəkat kəsmişdin. Atıblar oraya xaladan nikə soyducuya. Şoklayıblar. Sonra xums çıxartmışsan. O pulları yığıblar. Zəkat çıxartmışsan. Buğda məsələn bir ton oldu. 600 neçə kilo, 700 neçə kilo oldu. Ondan nə qədər zəkat çıxartmalısan. Hamısını yığıblar. O zəkatdır, xumusdur, bunlar hamısını yığıblar sənin üçün ora, indi ki gedəcəksən qiyamətə qədər ki bərzəxtəsən, bir-bir olan yiyəcəksən. Aydın deyil, yiyəcəksəndən məqsəd mənəvi yiyintidir də. Bəli, həmin o ambara yığdıqları bir-bir sən. İndi, hə, elə çıtmaz ha ki mənim üçün oradan qoyun kebabı getir, elə hər gün qoyun kebabı. Hə? Elə 80 dənə qoyunum var idi, 100 dənə qoyunum var idi, 2 dənə zəkat çıxartmışdım buradadır. Da başqa nə inəmsən ki, bildin? O ki deyirlər qoydular qəbrə. Qəbrə qoyandan sonra axırıncı daşı qoydular. Vahimə basır qaranlıq. Qaranlıq, zülmət. Bir çəmət nəzadla da qırağın bağlayırlar. Məbadə bir deşik tapıb bayıra çıxılmayasan. Bildiğin üstündə möhkəm torpağın adamla bağlayırlar. Heç kəs yoxdur. Təki tənhasan. Vahimə. Çox qəribə gecədir. Vahimə basır. Bir de görür ki qəbrin içində bir dənə nur başlayır. Sızma. Sızdı, sızdı, düşdü bir insan cildi. Soruşur, ışıqlandırır da qəbrin. Sən kimsən? Mən sənin namazınam, qiyamətə qədər səninəm. Sən tək deyilsin. Görürsən ki, ayaq altından bir dənə nur başlayır sızmağa içəri. Başqa bir dənə vücuda düşür. Sən nəsən? Mən sənin orucunam, qiyamətə qədər mən səninəm, nigaran olma. Yəni, biz səninlə buradayıq, yəni tək deyilsin. Bəli. Sağlam namaz, sağlam oruc, sağlam xums, sağlam həc, sağlam əməllər lazımdır ki, qəbirdə bunlar canlansınlar, nuraniyyət yaransınlar. Yoxsa orada minni qlam çıxında qoysan belə nə deyin? Faydası yoxdur. İndi o ixlasdır və əzimdir, niyyətdir. Bunlar ki, inşallah gələcəkdə bu vəsləri edəcəyik. İnnəl vusulə İləllah səfərun la yutraqo illa bi imtita illeyl. Burada azuqənin ya mərkəbi üçün xüsusi bir dənə əməl göstərir. Ona görə mən bunu əlavə qeyd elədim bu rivayəti bura. Buyurur ki, həqiqətən də Allaha vəsul olmaq üçün bu səfərdə, yəni bu səfərə ki çıxırsan, Allaha vəsul olmayacaqsan, onu idrak eləyə bilməyəcəksən, məgər bir imtita illeyl. Məgər gecədən istifadə edəsən. Gecədən istifadə eləməsən, Allaha qovuşmaq söhbəti yoxdur. Həmən 11-dən. Hə, gecə. Yəni, həmən 11-dən bəli. Yəni, 11 rükət gecə namazı, yaxud heç 11 rükət gecə namazı olmasa da belə, heç olmasa sübh namazından yarım saat qaba, otur bir dizlərvi qucaqla, otur əlvi qoyub elə çənövə, bir fikirə get, bir fikirləş, fikirləş. Həşr surəsinin oxu tərcüməsin, Hədid surəsinin oxu tərcüməsin, Vaqiyə surəsinin oxu tərcüməsin, Duxan surəsinin oxu tərcüməsin, Qiyamət surəsinin oxu tərcüməsin. Bunların tərcüməsini oxuduqca görəcəksən ki, orada nələr baş verir. Yəni, qəbr aləmi, bərzəx aləmi xatırlayacaqsan, qiyamət aləmini, səhnəsini xatırlayacaqsan.
ve onda xırda-xırda nefsani istekler başlayacak ölmeye. Nefsani istekler ölecek. Bilsen niye? Çünkü o rivayetlerin birinde gördüm, kitabların birinde. Hudavendi Mutal vurur, hadisi kutsudur. Hudavendi Mutal vurur ki, təccüm edirəm o bendeyə. Eşkim mənə elan eləyib, gecə yatır. O bendeyi təccüm edirəm. Eşkim mənə elan eləyib, gecə yatır. İnsan gecə görüş təyin edir də öz məşuqiyle. Gündüz eləmir axı, gecə edir ki, görən olmasın, qaranlıq olsun. Xəlvət olsun da, yəni qaranlıqdan məqsəd xəlvət. Allahla da gecə danışmaq o xəlvətidir. Niyə? Milyon, milyardlarda millet yatıb, sən yatmamısan, xəlvət eləmirsən. Yarımla nə deyir? Deyir, xəlvət eləmirsən. Deməli, bu bir mətiyyədir, bu bir mərkəbdir. Gecə namazı ki, hər kəs minsə, gedəcək. Deməli, yadınıza gəlsə belə bir rivayet keçən bəhslərdə demişdik. Gecə namazını bir təsəvvür yaradacağım sənin üçün. Yavuza gəlsə ki, keçən dərslərin birində dedik və dəfələrlə də eşitmişsiniz bu rivayeti. Əmir əl-Möminin buyurdu ki, ilahi cəhənnəmdən qorxub sənə ibadət eləmirəm. Yəni, xof, cənnətə müştəq deyiləm. Cənnətüvə də müştəq deyiləm, onu ibadət eləyib. Şövq, lakin sən layiqsən ibadətə ki, məhəbbət. Deməli, ibadət üç cürdür. Məhəbbət, məhəbbətən, xofən və şövqən. Xofən, yəni cəhənnəmdən qorxmaq. Şövqən, yəni cənnətə şövq, məhəbbətən, yəni Allah layiqdir. Deməli, gecə namazı, yəni gecə ibadəti istifadə eləsə hər kəs. Bunun mənası bilirsən nədir? Səfəri mini ilə gedib. Hər kəs xovfən və şövqən, yəni cəhənnəmin qorxusundan, cənnətə eşqdən, şövqdən ibadət edirsə, onlar piyada gedənlərdir. Hər kəs məhəbbətlə Allaha tərəf gedirlərsə, onlar minik ilə gedənlərdir. Deməli, Allaha tərəf gedən yolda miniksiz və minik ilə gedənlər var. İki yerə bölünürlər. Bir dəstə minik ilə gedirlər, bir dəstə nə deyir? Miniksiz, piyada gedənlər. Deməli, onlar ki, süvarə gedənlərdir. Tez çatacaqlar, yəqinən. Onlar ki, nə deyir? Piyada gedirlər. Onlar yəqinən nə deyir? Gec çatacaqlar və çatmamaq ehtimalı da 100-100-dir. Çatmamaq ehtimalı 100-100. Niyə? Çünki bu yol qaranlıq yoldur, dərəsi, təpəsi bir yoldur, canavarlar doludur bu yolda, yiyəcəklər səni. Aydındır, bunu sən gedə bilməzsən. Bu, necə gedəcəksən bu yolu? Sənə süvari lazımdır ki, sürətlə gedəsən. Süvari olsan, Quran-ı Kərimdə Xudavəndi Mutal buyurur ki, birdən süvari olsan, gördün qorxuzurlar səni, canı və xətər var, elə minikdə qaça-qaça qıl namazı. İcazı da nədir? Verib Quran ayəsidir. Hə? Deməli, minik halında birdən təsadüfən bir günah baş versə, narahat olma. Bildin, narahat olma. Gedəcəksən, minikdəsən. Gedəcəksən. Əsas budur ki, minikdən düşmə. Bir, əsas budur minikə mir. İki, yəni minikə minmə gün şərtdir. Bir də çalış ki, o əməllər ki, səni minikdən aşağı sala bilər, bildin, düşmə. Mindirdilər səni təyyarəyə. Bəli, hazırdır, təyyarə ilə tərpənməyib, uçuruq Mədinəyə ya Məkkəyə həccə gedirik, birdən bir nəfərin ürəyi tutdu. Birdən bir nəfərin ürəyi tutdu, ay ürəyim, saxladılar təyyarəni, bunu mərkəbdən nə deyin, düşürdülər. Daha sən gedib çata bilməyəcəksən. Bu ürəyim tutduğunun mənası budur ki, zina elədir. Ya, yo, həddi aşmısan, sən çox naməhrəmə baxmısan. Yo, sən həddi aşmısan, çox yalan danışırsan. Minigin özündə də hər minigə minmək olmaz və s. Və fikirləşmək lazımdır ki, minigə minmək, bir ayıb düşmək, iki ayıb düşmək olmazmı? Fikirləş ki, minigə mindim qutardı, da düşməyəcəyəm. Yəni, elə əməllər eləyək ki, minigdən düşməyək. Bu ibadətlər hamısı, bəli, nəfsani şənilərdir. Bu ibadətlər nəfsani şənilərdir. Bu bəhs elədik. Deməli, bunlar hamısı, dedik, bu mərkəblər haqqındakı danışdıq, hamısı nəfsani şənilər və insanın daxilindədir və bunların mərtəbələri var. Mərtəbələri. Mərtəbələri nədir? Demişdik ki, sən dəfə yenə adını çəkməmişdik, yəni çəkici yadın gələcəkdə, amma demişdik ki, nəfsi necə istəyirsən, o cürdə nə cəldə bilirsən, yəni
hansı formaya saldın, ona təzə ad verəcəksən. Birdən əgər ziynətə allandınsa, rəngə allandınsa, artıq sənin nəfsinin adı müsəvvələdir. Müsəvvələdən biraz çox qaldın müsəvvələdə, artıq iblis başlayacaq sənə əmr eləməyə. Sənə əmr edirsə, artıq sənin nəfsinin adı müsəvvələ yox, əmmarədir. Aydın deyin. İçində bir dənə vicdan qalxdı ki, başlayır əleyhinə vurmağa, artıq sənin nəfsinin adı nədir? Ləvvamədir, danlayır. Ardın biraz da çox danladı, danladı, əmmarədən çıxdın, müsəvvələdən çıxdın, artıq sənin nəfsinin adı raziyyəyi, mərziyyədir. Aydın deyin. Daxil ol cənnətə. Bu mənadır. Altıncı şərtlərdən biri də birinci bölümün altıncı şərti zamandır. Zamanda şərtdir bu səfər üçün. Bəli, əsas məsələlərdən biri də zamandır. Bu zaman haqqında müəyyən məsələlər var. Deyirlər, biz məsələn deyirik ki, mənim neçə yaşım var? 60. 13 yaş var, 80. 13 yaş var, 100 və s. İndi neçənci ildir? 2017-ci il, sabah yox birisi gün, tamam olur, 2018-ə keçirik. Bu 2018 bizim yaşımız deyil, dövranın yaşıdır. Bu dövranın yaşıdır 2018, nə üstündəkilərin yaşı. Aydın deyin, bizdə fəzilət qərar, ay mən 2018, 2018 səndir, onun yaşıdır. Bu fəzilət onundur ki, 2018 ildə nədir? Fırlanır, əlbəttə miladdan. Hələ ondan qabaq da nədir? Fırlanır. Çox fırlanıb, çox adamlar cəhənnəmə, cənnətə gediblər buradan. Bir də nədir? Sən olacaqsan. Cəhənnəm ya cənnət əhlindən biri olacaqsan. Deməli, bu ki fırlanır, günəş fırlanır. Günəş fırlanır dövrəsinə. Bu onun şənidir. Bizə heç bir aidiyyəti yoxdur. Bu onun ömrüdür. 2018 onun ömrüdür, miladdan bu yana. Bu bizim ömrümüzdür. Bizim ömrümüz günəşin başına fırlanmaqla ya ayın başına fırlanmaqla bizim ömrümüz hesablanmır. Bizim ömrümüz Allaha tərəf nə qədər getmişik, o ilə nədir? Hesablanır ki, dedi, bir yerə getmişdilər, gördü, bir yerdən keçdi. O yer, o kəndin, qəbirsanlığın yanından keçirdi, bəli. Baxdı, gördü ki, 15, 13... Nə bilim, 12, 35. 35-i keçən yoxdur burada. Orada axsaqqallar var. Gördük ki, İranlı qocalar çoxdur. Amma burada nədir? 35-i məsələn deyirəm, 35-i şərti rəqəm deyirəm. Keçən yoxdur burada. Deyir, soruşdu bunlardan ki, bu nə məsələdir? Burada heç cavanlar niyə qırılıb belə kütləvi şəkildə? Cavanlar niyə qırılıb? Deyir, oğlum, cavan deyirlər onlar. Onlar ruhani ömürlərin qeydə alıblar. Nə cismani ömürlərini. Ola bilər, 80 də ölüb. Amma Allah üçün 15 il yaşayıb. Ona görə qəbrinin üstünə ruhunun ömrü yazılıb. Nə cisminin ömrü. Bu bir ibrətdir bizə. Ki ömür nədir? Ruhani ömür hesablanır. Nə cismani ömür. Qur'an-ı Kerimdə buna bir işarə var. Ruhani ömür. Təsəvvür edirsən, ruhani ömür. Hicr surəsi 72-ci ayə. Mən elə bil bu ayəni heç Quranda görməmişdim. Bugün gördüm. Təsəvvür edirsən, heç mən görməmişdim mahiyyət. O qədər, məsələn, Quran oxur, görməmişdik də. Quran belədir. Bugün oxudu, bugün səhər oxuduğun ayəni, gün orta oxursan, ilahi, heç mən bu ayəni görməmişim. Səhər oxum sana, Quran belədir. Deməli, Hicr surəsi 72-ci ayə. Qəribə bir ayədir, yenə deyirəm. Buyurur Xudavəndi Mutaal. Lə'amrukə. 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 Peyğəmbərə buyurur ki, ömrüvə and olsun. Çox şey and içib Allah. Ağcıq, dişi ağcıq anada da and içib Allah. Və Tur, Tur dağına and içib Allah. Zeytuna, Əncilə and içib Allah. Bunlar and, amma cana and içmək, Xudavəndi Mütəalli Qur'an-ı Kerimdə, Peyğəmbərin ömrünə, canına yox ha, ömrünə. Lə'amrukə, lə'amr, lə'amrukə, aynlandı. Yəni, ömrüvə and olsun. Ömrüvə and olsun. Bu ömrüvə and olsun. Və Allah Peyğəmbərin 63-ünə and içir. Bir an qeyri ruh üçün yaşamayıb bu kişi. Bu kişinin elə qəbrinin üstündəki yazılır 63 elə 63-dir. Elə nədə? Bir damcı oyanmayanı yoxdur da. Bu insanda
Her ne yaş. Mesela şimdi benim yaşadıklarımı ne bileyim 43'te de yıksan üst üste ne bileyim 3 yıl ola olmaya mesela. O da ola olmaya. Ne hiç belki de 3 1 yıl tapasan tapmayasan mesela bunun için ne? Bilmiyorum. Ama peygamber diyor ki la amruke. Ömrü ve and olsun. Ömrü ve. Ömrü de 63'te de. Yani 63'ü ve and olsun. İnnehum hakikaten de onlar lafi sakratihim yamahun. Elediklerinin içinde sergardan kalacaklar. Ömrü ve andolsun onlar böyle kalacaklar. Bu sirridir ki Allah peygamberin ömrüne and içir. Hemen onun sirridir ki peygamber evvelinden ahırına ruhani yaşayıp. Bu da bu mətləb ki bəli ve sonuncu söz burada qeyd eləmişəm o sonuncu söz de budur ki Resul-i Ekrem'in ömrü bu Allah'a tərəf hərəkətdə meyardır. Peyğəmbərin ömrü bizim üçün ki Allah'a tərəf istəyirik hərəkət eləyək meyardır. Meyar. Yani Allah özü də ne eləyib? Bizim üçün onu ideal qərar verib. Bunu ki bu sizin idealınızdır və bunu ideal qərar versəz hərəkət eləyə biləcəksiniz. Gedib çata biləcəksiniz. Deməli peyğəmbər başdan ayağa nədir? Bizim üçün meyyardır bu seyri sulukta. Bu da Vendi Mutal, Ağa Resulullah'ın ve Emir el-Mümininin ve balalarının, yani 14 mensumun feyzinden, seyri sulukundan gıdalanıp bu yolda hareket etmeye, merkebe minip hareket etmeye bizlere tevfik inayet etsin. İnşallah Peygamber ve ailesine salavat. Allah.